Salam, əziz tələbələr, hörmətli izləyicilər. Mən Məmmədova Aynur alim qızı, Sumqayıt Dövlət Universitetinin Kimya Dəyonun Tədrisi Metodikası Kafedrasının müəllimi. Bugünkü mövzu kimyəvi kinetikaya həsr olunub və uyğun olaraq mövzu aşağıdakı plan əsasında şərh olunacaq. Kimyəvi reaksiyaların sürəti, qatlıq və temperaturun reaksiya sürətinə təsiri, kimyəvi tarazlıq, Le Chatelier prinsipi və katalizatorun reaksiyanın sürətinə təsiri. Kimyəvi reaksiyaların başa çatması üçün sərf edilən vaxt müxtəlifdir. Reaksiyanın sürət və mexanizmindən bəhs edən təlim kimyəvi kinetika adlanır. Kimyəvi kinetika homogen və heterogen sistemlərdə öyrənilir. Homogen reaksiyaların əsas xüsusiyyəti odur ki, onlar sistemin bütün həcmində gedir. Qazlar və mayələr arasında gedən reaksiyaları misal göstərə bilərik. Heterogen reaksiyaları isə müxtəlif aqreqat halına malik fazaların görüşmə sərhəddində gedir. Məsələn, turşu ilə metal arasında gedən reaksiyalara misal göstərə bilərik. Məhdud həcmdə götürülmüş maddə və ya maddələr qarışığına sistem deyilir. Bir cinsli sistem homogen sistemi adlanır, yəni eyni fazalı sistem adlanır. Müxtəlif cinsli sistem isə heterogen faza adlanır, yəni müxtəlif fazalı. Heterogen sistemin görüşmə səthi ilə biri-birindən ayrılan tərkib hissələrinə isə faza deyilir. Homogen reaksiyanın sürəti vahid zamanda sistemin vahid həcmində reaksiya daxil olan və reaksiya nəticəsində alınan maddələrin miqdarı ilə ölçülür. Heterogen reaksiyanın sürəti isə vahid zamanda sistemin bərk fazasının vahid səthində reaksiyaya daxil olan və ya reaksiya nəticəsində alınan maddələrin miqdarı ilə ifadə olunur. Bərk cismin səthini ölçmək hər zaman mümkün deyil. Ona görə də bəzən heterogen reaksiyanın sürəti bərk fazanın vahid kütləsinə aid edilir. Və bu zaman hər iki reaksiyanın sürəti, yəni həm homogen reaksiyanın sürəti, həm də heterogen reaksiyanın sürəti deməli, verilmiş düsturlarla ifadə olunur. V homogen bərabərdir delta N bölünsün V delta tau və heterogen reaksiyanın sürəti isə delta N bölünsün S vurulsun delta tau. Burada N mol sayıdır, V sistemin həcmidir, tau zamandır. S faza səthinin sahəsidir, delta isə dəyişmə fərqidir. Molların sayının dəyişməsi, deməli delta N bərabərdir, N2 çıxılsın N1 və delta tau bərabərdir, tau 2 çıxılsın tau 1 olduğu üçün maddə molları sayının sistemin vahid həcminə nisbəti onun molyar qatılığını ifadə edir. Yəni, deməli, N-in V-yə nisbəti bizə qatılığı verir və buradan da molların sayının dəyişməsinin həcmə nisbəti qatılığın dəyişməsini verir. Və nəticədə homogen reaksiyanın sürətini bu düsturla ifadə edə bilərik. Deməli, V homogen bərabərdir, qatılığın dəyişməsinin onun zamana dəyişməsinə nisbəti. Deməli, homogen reaksiyaların sürəti reaksiyaya daxil olan və reaksiya nəticəsində alınan maddələrin birinin qatılığının vahid zamanda dəyişilməsi ilə ölçülür. Sabit həcm və temperaturda reaksiyaya daxil olan maddələrin birinin qatılığının tau 1 zamanda S1 və tau 2 zamanda S2 ilə ifadə olunur və bu zaman bayaq qeyd etdik ki, deməli delta tau bərabərdir
tau 2 çıxılsın, tau 1 və onda deməli tau müddətində qatılığın dəyişməsi delta C bərabərdə C2 çıxılsın, C1 ilə ifadə olunacaqdır. Və burada reaksiyanın sürəti bərabərdir C2-nin C1-ə C2 çıxsın C1 bölünsün tau 2 çıxsın tau 1. Və burada bizə qatılığın dəyişməsinin zaman dəyişməsinin nisbətini verir. Homogen reaksiyanın şərtləri müxtəlif amillərdən asılıdır. Bu amillər hansılardır? Reaksiya daxil olan molekulların toqquşmalarıdır. Reaksiya daxil olan molekulların aktivləşmə enerjisidir və toqquşma anında molekulların bir-birinə nisbətən orientasiyasıdır. Reaksiyanın gedişində zaman keçdikcə başlanğıc maddələrin qatılığı, reaksiya məhsullarının qatılığı, başlanğıc maddələrin qatılığı azalır, reaksiya məhsulunun qatılığı isə artır və nəticədə zaman keçdikcə reaksiyanın sürəti azalır. Reaksiyanın sürətinin ilkin maddələrin qatılığının azalmasına əsasən hesabladıqda, deməli C2 kiçikdir, C1 olacaq və bu zaman mənfi işarədən istifadə olunur. Əmələ gələn maddələrin qatılığının artmasına görə hesabladıqda isə C2 böyükdür, C1 olacaq və bu zaman isə tənlikdə müsbət işarə yazılır. Onda orta sürət, deməli V bərabərdir, müsbət mənfi delta C bölünsün, delta tau düsturu ilə ifadə olunacaq. Reaksiyanın sürəti arası kəsilmədən dəyişərsə, ani sürəti bilmək lazımdır. Yəni, həqiqi sürəti bilmək lazımdır. Və C2 çıxılsın, C1 fərqi nə qədərə az vaxt, yəni kiçik vaxt ərzində ölçülərsə, yəni deməli, delta tau sıfıra yaxınlaşdıqca, reaksiyanın orta sürəti də bir o qədər həqiqi sürətə yaxınlaşacaq. Yəni, V deməli, həqiqi sürət bərabərdir. Müsbət mənfi delta C bölünsün delta tau və delta tau sıfıra yaxınlaşdıqca da bərabər olan müsbət mənfi DC-nin D tau-ya nisbəti. Heterogen reaksiyaların sürəti nəinki maye və qaz fazada olan maddələrin qatılığından, həm də fazaların, xüsusilə də bərk fazanın toxunma səthindən asılı olur. Və bərk fazanın dispersliyi nə qədər çox olarsa, reaksiyanın sürəti də bir o qədər çox olar. Reaksiyanın orta sürəti tau 2 çıxsın tau 1 zaman intervalında bərabər olmadığı üçün kimyəvi kinetikada reaksiyanın yalnız həqiqi sürəti öyrənilir. Heterogen reaksiyaları sürətləndirmək üçün səthlə mühit arasında maddələr mübadiləsi intensiv surətdə olmalıdır və belə sistemlərdə reaksiyanın sürətləndirilməsi üsullarından biri reaksiya daxil olan maddələrin mexaniki qarışdırılmasıdır. Qatılığın reaksiya sürətinə təsiri. Tədricən gedən reaksiyalarda qarşılıqlı təsirdə olan maddələrin qatılıqlarının artmasından asılı olaraq effektiv toqquşmaların sayı artır. Və bu isə reaksiyanın sürətlənməsinə səbəb olur. Kütlələrin təsiri qanununa əsasən sabit temperaturda gedən reaksiyaların sürəti reaksiya daxil olan maddələrin qatılıqları hasili ilə düz mütənasibdir və bu qanun kimyəvi kinetikanın əsas qanunudur. Gördüyünüz kimi verilmişdir, deməli, qatılığın reaksiya sürətinə təsiri və kimyəvi reaksiyanın sürəti dedik ki, reaksiya daxil olan maddələrin qatılığından yüksək dərəcədə asılıdır və kimyəvi reaksiyanın, deməli,
sürəti reaksiya amillərindən, kimyəvi reaksiya daxil olan maddələrin təbiətindən, qatlığından, temperaturdan və katalizatordan asılıdır. Və dedik ki, kimyəvi kinetikanın əsas qanunu, məsələn, A üstə gəl B bərabərdir, AB tənliyi ilə ifadə olunur. Deməli, həmin bu tənliyin sürət düsturunu yazaraq, deməli, V bərabərdir K vurulsun A vurulsun B. V burada reaksiyanın sürətidir. A və B maddələrin molyar qatlığı, K isə mütənasiblik əmsalı olub, reaksiyanın sürət sabiti adlanır. Onun qiyməti reaksiya daxil olan maddələrin təbiətindən və temperaturdan asılı olaraq dəyişir. Kimyəvi reaksiyada eyni maddənin əgər bir neçə molu iştirak edərsə, riyazi ifadədə molların sayı qatılığın üst indeksində ifadə olunur. Məsələn, MA üstə gəl NB bərabərdir PS tənliyində. Deməli, M, N, P mol sayılardır və AB reaksiya daxil olan maddələrdir, S isə reaksiya nəticəsində alınan maddələrdir. Və bu zaman reaksiyanın sürəti bərabərdir. Qeyd etdik ki, əgər reaksiyada eyni maddənin bir neçə molu iştirak edərsə, deməli, riyazi ifadədə molların sayı qatlığın üst indeksində göstərilir. Yəni, V bərabərdir K, A üstü N vurulsun, B üstü N. Kimyəvi reaksiya mürəkkəb olduqda, yəni bir neçə mərhələdə getdikdə prosesin ümumi sürəti ən yavaş gedən reaksiyanın sürəti ilə müəyyən olunur. Əgər reaksiya bərk maddə ilə maye və qaz arasında gedərsə, reaksiyanın sürəti maye və qazın qatılığından asılıdır və bu da onunla izah olunur ki, reaksiya bərk maddənin səthində gedir və onun kütləsi reaksiyanın sürətinə təsir etmir. Məsələn, karbonun oksigenlə qarşılıqlı təsirindən karbon 4 oksid, yəni karbon qazı alınır və bu reaksiya üçün reaksiya sürəti V bərabərdir K vurulsun O2 tənliyi ilə ifadə olunur. Kütlələrin təsiri qanunu ideal qaz qanunlarına tabi olan qaz fazada və duru məhlullarda gedən reaksiyalara tətbiq edilir. Yüksək qatlıqlarda reaksiya sürətinin qatılıqdan asılılığı daha mürəkkəb xarakter daşıdığı üçün bu asılılıq kütlələrin təsiri qanununa dəqiq tabi olmur. Temperatur reaksiya sürətinə necə təsir edir? Reaksiya sürətinin temperaturdan asılılığı Van Tov qaydası ilə müəyyən olunur. Qaydaya əsasən sabit qatlıqda temperaturun hər 10 dərəcə artması əksər homogen reaksiyaların sürətini 2-4 dəfə artırır və riyazi olaraq VT2 bərabərdir VT1 vurulsun qamma üstü T2 çıxılsın T1 bölünsün 10. Burada VT1 reaksiyanın T1 temperaturunda sürətidir. V T2 temperaturu T2-yə qədər artırıldıqdan sonra reaksiyanın sürətidir. Qamma isə reaksiya sürətinin temperatur əmsalı olub və 2-4 arası qiymətləri alır. Temperatur hər 10 dərəcə artdıqda reaksiya sürətinin neçə dəfə artdığını göstərən ədəd isə reaksiyanın temperatur əmsalı adlanır. Məsələn, əgər temperatur əmsalı temperatur əmsalı 2-yə bərabərdirsə, T2 330 və T1 isə 300-ə bərabər olarsa, bu zaman deməli sürət bərabərdir VT1 vurulsun, deməli qamma üstü T2 çıxsın T1 bölünsün 10 düsturundan alacağıq ki, reaksiyanın temperaturu T1-dən T2-yə qədər dəyişdikdə sürəti 8 dəfə artar. Mənfi temperatur əmsalına malik olan reaksiyalarda
məlumdur. Məsələn, aşağıdakı reaksiyanı göstərə bilərik. Yəni, azot 2 oksid oksigenlə qarşılıqlı təsirdə olur və azot 4 oksid alınır. Van 't Hoff qaydası bütün reaksiyalar üçün dəqiq olmayıb, təqribi xarakter daşıyır və dəqiq olaraq reaksiya sürətinin temperaturdan asılılığı Arrhenius tənliyi ilə ifadə olunur və bu tənlikdə reaksiyanın sürətinin temperaturdan asılılığı hissəciklərin toqquşması və enerji amilləri ilə səciyyələndiyi üçün deməli, verilmiş K bərabərdə A vurulsun G üstü mənfi Y A bölünsün RT düsturu ilə ifadə olunur. Burada biz bilirik ki, K mütləq temperaturda reaksiyanın sürət sabitidir, A sabit kəmiyyətli temperaturdan asılı deyil, Y deməli, aktivləşmə, Y A aktivləşmə enerjisidir. Və həmin düsturu loqarifməsək, bu zaman deməli loqarifma mənfi y a bölünsün 2 tam mində 303 rt ifadəsini alacaq və burada deməli 2 tam mində 300 rt natural loqarifmin əsasının onluq loqarifmlə qiymətidir. Kimyəvi reaksiyaları dönən və dönməyən olmaqla iki qrupa bölürlər. Yalnız bir istiqamətdə gedən reaksiyalara dönməyən reaksiyalar deyilir, yəni bir istiqamətdə gedir. Reaksiyanın axıra qədər getməsi üçün alınan məhsullardan biri qaz, çöküntü və yaxud da ki, az dissosiasiya edən maddə, yəni zəif elektrolit olmalıdır. Məsələn, deməli, verilmiş reaksiyalarda maqneziyum sulfat turşusu ilə qarşılıqlı təsirdə olur və nəticədə maqneziyum sulfat hidrogen alınır. Barium xlor natrium sulfatla qarşılıqlı təsirdə olur, barium sulfat çöküntüsü əmələ gəlir. Natrium hidroksid hidrogen xlorla natri xlor və su alınması reaksiyası üzrə baş verir və gördüyümüz bu reaksiyalardan bayaqları dedik ki, deməli reaksiyanın getməsi üçün mütləq qaz halında, çöküntü halında və deməli az dissosiasiya edən zəif elektrolit olan su alınmalıdır və reaksiyalarda gördüyümüz kimi qaz halında hidrogen alınıb, çöküntü halında barium sulfat alınıb və su alınıb. Bu reaksiyada isə deməli karbon qazı və su əmələ gəlir. Kimyəvi reaksiyaların əksəriyyəti dönəndir və proses qapalı sistemdə aparıldıqda heç bir reaksiya axıra qədər getmir. Eyni şəraitdə bir-birinə əks olan iki istiqamətdə gedən reaksiyalar dönən reaksiya adlanır. Məsələn, adi temperaturda və qapalı qabda hidrogen ilə yod buxarları arasında hidrogen yodidin əmələ gəlməsi ilə düzünə reaksiya gedir. Yəni, hidrogen üzərinə gəlirsən yod, düzünə reaksiya gedir və hidrogen yodid alır. Sonra isə hidrogen yodidin qatılığı müəyyən həddə çatdıqda əksinə reaksiya başlanır və o ilkin maddələrə parçalanır. Yəni, deməli, hidrogen yodid parçalanır hidrogenə və yoda. Və verilmiş reaksiyanın sürəti, deməli V1 K1 H2 vurulsun yod 2, V2 deməli bərabərdir. Yəni reaksiyaya daxil olan maddələrin sürəti və reaksiya nəticəsində alınan maddələrin sürəti V2 bərabərdir K2 vurulsun H yodun kvadratına. Və nəhayət elə bir hal yaranır ki, hər iki istiqamətdə gedən reaksiyanın sürəti bərabərləşir və sistemdə dinamik tarazlıq yaranır. Dönən prosesdə düzünə və əksinə gedən reaksiyaların sürətlərinin bərabərləşdiyi hala kimyəvi tarazlıq deyilir və kütlələrin təsiri qanununa əsasən düzünə və əksinə gedən reaksiyaların deməli sürəti verilmiş ifadələrdən, düsturlarla göstərilir. Və tarazlıq halında deməli
V1, V2'ye beraber olduğundan biz deməli, yaza bilərik ki, deməli, H yodun kvadratı bölünsün H2. Yəni, reaksiya nəticəsində alınan maddələrin deməli, kvadratı reaksiyaya daxil olan deməli, maddələrə nisbəti bizə verir deməli, K-nı. Və burada K müəyyən temperaturda sabit olan iki kəmiyyətin nisbətini əvəz edir və tarazlıq sabiti adlanır. Reaksiya məhsullarının tarazlıq qatlıqları hasilinin başlanğıc maddələrin tarazlıq qatlıqları hasilinə nisbəti dəyişməz kəmiyyət olub, tarazlıq sabiti adlanır. Və tarazlıq sabitinin qiymətinə əsasən reaksiyanın istiqamətini və reaksiya məhsullarının çıxımını təyin etmək olar. Əgər deməli, K, yəni tarazlıq sabiti birdən böyük olarsa, reaksiya düzünə gedir. Əgər tarazlıq sabiti K birdən kiçik olarsa, reaksiya əks istiqamətə yönəlir, yəni bu zaman çıxım azalır. Əgər tarazlıq sabiti 1-ə bərabər olarsa, başlanğıc və son maddələrin qatlıqları hasili bərabərləşir, düzünə və əksinə gedən reaksiyaların sürəti də bərabər olur. Ümumiyyətlə, K maddələrin təbiətindən və temperaturundan asılı olduğu halda onların qatlığından asılı deyil və ümumi şəkildə dönən reaksiyalar üçün tarazlıq sabiti aşağıdakı kimi ifadə olunur. Deməli, MA üzərinə gəlir MB dönən reaksiya olduğuna görə PS üstə gəl qeydi. Yəni, reaksiya həm düzünə, həm də əksinə gedir və buradan da K bərabərdir, C üstü P, D üstü G, bölünsün A üstü M, vurulsun B üstü N. Bayaqları qeyd etdik ki, əgər reaksiyada iştirak edən maddələr bir neçə mol iştirak edərsə, yəni burada M, deməli N, P, G, deməli mol saylarını göstərir. Bu tənlik kütlələrin təsiri qanunun ümumi şəkildə ifadə edir. Kimyəvi tarazlığa təsir edən amillər və Le-Chatelier prinsipi. Tarazlığın xarici şəraitdən asıllığı fransız alimi Le-Chatelier tərəfindən müəyyən edilmişdir və alimin adı ilə alim deməli, bunu elmə daxil etdiyi üçün elə bu asıllıqda Le-Chatelier prinsipi adlanır və belə ifadə olunur. Tarazlıqda olan sistemə təsir edən amillər, yəni bilirik ki, ümumiyyətlə tarazlıqda olan sistemə təsir edən amillər qatlıqdır, temperaturdur, təzyiqdir və əgər bu amillərdən biri dəyişərsə, deməli, bu zaman tarazlıq həmin təsir effektinin azalması istiqamətində yerini dəyişir. Məsələn, suyun əmələ gəlməsi reaksiyasına baxaq. Bilirik ki, deməli, bu reaksiya, yəni hidrogen, oksigenlə qarşılıqlı təsirindən su alınır və bu reaksiya dönən reaksiyadır, yəni su da parçalanır ilkin maddələri hidrogenə və oksigenə. Suyun əmələ deməli, gəlməsi istiliyin ayrılması ilə gedir və suyun deməli, parçalanması isə istiliyin udulması ilə gedir. Ona görə də temperaturu artırdıqda deməli, sistemdə əks təsir yaranır və sistemə əks təsir göstərən, yəni temperaturun artmasına sanki bir mani olan proses yaranır və bu proses istiliyin udulması nəticəsində, suyun parçalanması nəticəsində gedən endotermik prosesdir və beləliklə, temperatur artdıqda tarazlıq endotermik, temperatur azaldıqda isə tarazlıq ekzotermik reaksiya istiqamətində öz yerini dəyişir. Qazlar arasında gedən reaksiyalarda təzyiqin dəyişməsi reaksiyanın tarazlıq halına böyük təsir göstərir.
Məsələn, amonyakın hidrogenlə qarşılıqlı təsiri nəticəsində amonyak əmələ gəlir. Deməli, birinci reaksiyada olduğu kimi azotun hidrogenlə də qarşılıqlı təsiri dönən reaksiyadır. Yəni, reaksiya həm düzünə, həm də əksinə gedir. Və amonyakın alınması reaksiyasından göründüyü kimi 4 moldan, yəni 1 mol azot və 3 mol hidrogendən 2 mol maddə əmələ gəlir. Yəni, təzyiq 2 dəfə azalıb və təzyiqi artırdıqda tarazlıq təzyiqin azalması istiqamətində, təzyiqi azaltdıqda isə təzyiqin artması istiqamətində öz yerini dəyişir. Və dedik ki, temperatur artdıqca tarazlıq endotermik olur, yəni bu zaman mənfi küldən istifadə olunur. Azaltdıqda isə ekzotermik reaksiya istiqamətində öz yerini dəyişir, yəni müsbət küldən istifadə olunur. Əgər reaksiya daxil olan maddələrin, yəni qaz salında maddələrin əmsalları cəmi, reaksiya nəticəsində alınan maddələrin əmsalları cəminə bərabər olarsa, təzyiq tarazlığın yerləşməsinə təsir etmir. Məsələn, hidrogen xlorla qarşılıqlı təsirdə olub, H-xlor əmələ gəlir. Bu reaksiyada dönən reaksiyadır və beləliklə qazlar arasında gedən reaksiyalarda tarazlığı molekulların sayca azalması istiqamətində yönətmək üçün sistemin təzyiqini artırmaq, əks halda isə sistemin təzyiqini azaltmaq lazımdır. Reaksiya daxil olan maddələrdən birinin qatlığının artırdıqda tarazlıq sağa doğru yerini dəyişir. Məsələn, dəmir 3 xloridin kalium radonidlə qarşılıqlı təsirindən dəmir 3 radonid və kalium xlor əmələ gəlir. Bu reaksiyada dönən reaksiyadır, yəni həm düzünə, həm də əksinə gedir və reaksiya daxil olan maddələrdən birinin qatlığını artırsaq, məhlulun rəngi tündləşir. Çünki tarazlığın məhsulların alınma istiqamətində yerinin öz yerini dəyişir və məhlulun qatlığını artırdıqda, deməli, dəmir 3 radonidin qatlığı azaldığından məhlulun rəngi açılır. Katalizatorun reaksiya sürətinə təsiri, reaksiyanın sürətini dəyişən, aralıq mərhələdə iştirak edən, lakin prosesin deməli sonunda kimyəvi dəyişməz qalan maddəyə katalizator deyilir. Biz bayaqları qeyd etdik ki, kimyəvi reaksiyanın sürətinə təsir edən amillər var ki, bu reaksiya daxil olan maddələrin təbiətidir, qatlığıdır, temperaturudur və katalizatordur. Və reaksiyanın sürətini artıran katalizator müsbət katalizator, reaksiya sürətini azaldan katalizator isə mənfi katalizator adlanır. Məsələn, hidrogen peroksidin parçalanması reaksiyasına nəzər salaq. Deməli, bu reaksiya, yəni hidrogen peroksidin parçalanması manqan 4 oksidin iştirakı ilə, yəni manqan 4 oksid katalizatorunun iştirakı ilə sürətlənir. Amma həmin prosesi, borat turşusunun 0,3%-li məhlulu isə zəifləndir. Ona görə də bu reaksiya üçün manqan 4 oksid katalizatoru müsbət, deməli orta borat turşusu H3BOR3 isə mənfi katalizatordur. Və mənfi katalizatorlara misal olaraq biz antidetonatorları, metalların korroziyasını zəiflədən inhibitorları da göstərə bilərik. Katalizatorların iştirakı ilə gedən reaksiyalara katalitik reaksiyalar deyilir. Katalitik reaksiyalara bəzən katalizdən deyilir və kataliz homogen və heterogen olmaqla iki qrupa ayrılır. Homogen katalizə reaksiya daxil olan maddələr və yaxud da ki, katalizator eyni fazanı təşkil edir. Məsələn, buna misal göstərə bilərik, sulfat turşusunun nitroz üsulu ilə istehsalını. Deməli, sulfat turşusunun nitroz üsulu ilə istehsalında deməli, verilmişdir monitorda.
Kükürt 4 oksidin azot 2 oksid iştirakı ilə katalitik oksidləşməsi və kalium bikromat məhlulunun iştirakı ilə hidrogen peroksidin katalitik parçalanması isə homogen katalizdir. Və homogen katalizin mexanizmi aralıq məhsul nəzəriyyəsinə görə katalizator reaksiya daxil olan maddələrdən biri ilə aralıq məhsul əmələ gətirərək onu fəallaşdırır və fəallaşmış kompleks ilkin maddələrin biri ilə asan birləşir ki, bu da reaksiyanın sürətlənməsinə səbəb olur. Burada deməli, baxın, deməli AK və BAK bunlar fəal komplekslərdir. Və dedi ki, kükürt 4 oksidin oksidləşməsini nəzərdən keçirək. Deməli, kükürt 4 oksid 2-də 1 oksigenlə qarşılıqlı təsirdə olub, kükürt 6 oksid əmələ gəlir və proses yavaş gedir və sistemə verilən azot 2 oksid reaksiyanı sürətləndirir. Ümumiyyətlə, katalizatorlar seçici xassəyə malik olurlar, yəni selektiv xassəyə malik olurlar. Yəni, eyni bir reaksiya üçün müxtəlif katalizator götürməklə həmin reaksiyanı müxtəlif istiqamətlərə yönəltmək olar. Məsələn, deməli, verilmiş bu reaksiyada, birinci reaksiyada baxaq, deməli, katalizator kimi alüminium 3 oksid və yaxud da ki, sulfat turşusu götürülür. İkinci reaksiyada, deməli, hər üçü, deməli, etil spirtinin parçalanması reaksiyasıdır və hər üçündə də müxtəlif katalizatorlar iştirak edir və müxtəlif məhsullar əmələ gəlir. Heterogen katalizdə reaksiyaya daxil olan maddələr və katalizator müxtəlif deməli, faza təşkil edir və belə proseslərdə katalizatorlar adətən bərk, ilkin maddələr isə qaz və ya maye halında olur və heterogen prosesdə reaksiyalar katalizatorun səthində gedir və ona görə də katalizatorun fəallığı onun səthinin vəziyyətindən asılıdır. Heterogen katalizə müxtəlif prosesləri misal göstərə bilərik. Məsələn, amonyakın sintezini göstərə bilərik ki, bu zaman prosesdə 3%-ə qədər kalium oksidi ilə alüminium oksid qarışığı olan dəmir götürülür. Amonyakın oksidləşməsini göstərə bilərik ki, katalizator olaraq bu zaman platindən istifadə olunur. Kontakt üsulu ilə kükürt 4 oksidin oksidləşməsini götürə bilərik ki, bu zaman katalizator olaraq vanadium 5 oksiddən istifadə olunur. Və bəzi hallarda katalizator kimyəvi prosesin özündə əmələ gəlir. Və belə reaksiyalara avtokatalitik reaksiyalar deyilir, hadisəyə isə avtokataliz deyilir. Bu prosesdə, yəni avtokatalitik reaksiyalarda reaksiyanın sürəti əvvəlcə yavaş gedir və katalizator əmələ gəldikdə isə onun sürəti artır. Məsələn, oksalat turşusunun kalium permanganatla oksidləşməsi prosesində əmələ gələn, deməli, mangan 2 sulfat katalizator rolunu oynayır. Və kimyəvi reaksiyanın gedişində bir-birinə əks yönəlmiş 2 proses baş verir və həmin proseslərdən biri, deməli, entalpiya, biz bilirik ki, entalpiya H-la göstərilir və entropiya ilə, yəni entropiya da S-lə ifadə olunur, yəni entalpiya və entropiya anlayışları ilə ifadə olunur. Entropiya sistemin nizamsızlıq ölçüsüdür. Sabit temperatur və təzyiqdə bir-birinə əks yönəlmiş entalpiya və entropiya amillərindən deməli, birlikdə təsirinin əks etdirən kəmiyyət sərbəst enerji və ya Higgs enerjisi adlanır.
Və Hibs enerjisi delta G bərabərdir. Delta H, yəni entalpiya çıxılsın T delta S bərabərdir. Katalizator istənilən reaksiyanı deyil, yalnız Hibs enerjisinin dəyişməsi, yəni Hibs enerjisi sıfırdan kiçik olan reaksiyaların sürətini artıra bilir və həmin şərt daxilində reaksiyanın getməsi termodinamik cəhətdən mümkündür. Amma bəzi kinetik maneələr reaksiyanın adi şəraitdə getməsinə imkan vermir. Bugünlük bu qədər. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.